Bəzi insanlar Türkiyə çarə üsullarla özlərini müalicə etməyə çalışırlar. Hələ ki, gündəmi zəbt edən koronavirus xəstəliyinin hökm sürdüyü bir vaxtda həkimə müraciət etmədən müxtəlif kitablarda yazılan üsullara əl atanlar var. Bu nə dərəcədə doğrudur? Növbəti sujetdə bu suala aydınlıq gətirmişik. Necə baxırsınız Türkiyə çarə üsullarına müalicəyə? Açıqı yaxşı olar ki, həkimlərə müraciət edəsinlər, xüsusən də belə bir pandemiya dövründə. Çox pis baxıram. Adam hardan bilsin ki, bu təsir eləyir, eləmir. Bunu həkimlər hər halda bilir də, bu həkim nəzarətində olmalıdır. Öz-özünə müalicə bu yol verilməzdir. Koronavirusun müalicəsini həkimdə, tibdə yox, hələ də dini kitablarda, Türkiyə çarədə tapanlar var. Son vaxtlar Udil Hindi adlı bitkinin COVID-19 virusuna qarşı effektiv təsirindən bəhs edilir. Uzman doktor Elnur Pirəliyev deyir ki, ötən əsrlərdə bu üsullardan istifadə olunsa da, çağdaş dövrdə bu yanlış addımdır. Bizim yaşadığımız zaman da bir neçə yüz il bundan qabaqçı zaman eyni deyildir. İndiki virus da əvvəlki virus deyildir. İndiki insanlardakı immunitet düzeyi də əvvəlki kimi deyil. Ona görə bu şəkildə qarşılaşdırmaq doğru olmazdır. Bəli, hal-hazırda günümüzdə bitki tərkibli dərmanlar var, amma bunlar elmi araşdırmalara dayanı bir dərmanlardır. Amma biz o zamanki ölüm göstəricilərini də bilmirik. O zaman statistika yox idi. O zaman bilgisayar ortamı yoxdu. Yəni biz o zamanki fəsadları bilmirik. Pandemiya kimi ciddi qlobal problemə səbəb olan bir xəstəlikdən söhbət gedirsə, düşünülmədən öz başına olunan müalicə üsulu daha ağır fəsadlara yol aça bilər. Bu öldürücü bir virusdur. Bu cür virusla da mübarizə apararkən hal-hazırda Türkiyə çarə və ya buna bənzər belə deyək, bitkisəl hər hansı bir qarışıqlardan istifadə edib şikayətlərim rahatlatmaq adına istifadə etmək düzgün bir addım sayılmaz. Bunun heç bir elmi əsası yoxdur. Türkiyə çarənin digər problemi tərəfi, biz şəfalı bitkilər dediyimiz əslində bitkilərin zərərli tərəflərini çox da bilmirik. Birinci növbədə müalicə deyildir. Digər tərəfdən isə bunlar bu bitkilərin yan təsirləri də var. Fəlsəfə üzrə fəlsəfə doktoru ilahiyyatçı Anar Qafarov deyir ki, Məhəmməd Peyğəmbərin tibbi tövsiyələrindən ibarət bəzi hədislər var. Amma bu demək deyil ki, həmin məsləhətlər kör-körənə icra edilməlidir. Dövr dəyişib, şərtlər dəyişib, insan oturub bir balaca, yəni bizə ağıl elə boşuna verilməyib ki, yəni ağıl verilib ki, biz nəyisə düşünək, analiz eləyək. Dini hökmlərin özündə də, məsələn, fiqhi hökmlər var. Fiqhi hökmlərin özündə də, məsələn, hansısa bir əsrdə, 2-ci, 3-cü əsrdə deyək ki, hicri verilmiş bir fiqhi hökm, bugün deyək ki, alimlər tərəfindən oturulur, günün şərtləri daxilində düşünərək yenidən analiz süzgəcindən keçirir, təkrar hökm verilir. Rəvayət olunur ki, həmin o Udul Hindi bitkisinin 7 cür xəstəliyə şəfa olduğu da qeyd olunur. Amma gəlin belə deyək, bizim bədənimizin şərtlərini də həkim soruşur ki, hansısa bir xəstəlik keçirdinizmi daha əvvəlcədən? İstər infeksiyon, istərsə də digər xəstəliklərin müalicəsi zamanı mütləq şəkildə həmin sahənin həkiminə müraciət edilməlidir. Sosial şəbəkələrdə və yaxud da bəzi insanların tövsiyə etdikləri Türkiyə çarələri öz başına tətbiq etməyin. Hər bir dərmanın əks göstəricisi olduğu kimi, hər bir şəfalı hesab etdiyimiz bitkinin və yaxud qidanın da yan təsirləri var. Dahi Azərbaycan şairi Nizami Gəncəvinin də dediyi kimi, bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir suda. Şəlalə Ağaşirinova, Nüraziz Mirəlioğlu, Xəyyam Nizamioğlu, Yunis Əhmədli, ATV Xəbər.